Space TV-də yayımlanan Tarixin Bir Günü verilişində gərgin anlar yaşanıb. Demokrat AS xəbər verir ki, müğənni Musa Musayev əsəbləşərək studiyanı tərk edib. Məlumata görə xalq artisti Niyaməddin Musayev müğənni Qumralın "Dünya sənin, dünya mənim" mahnısının sözlərini təhrif edərək ifa etməsini sərt tənqid edib. O, həmçinin Qumralın özünü onun nəvəsi kimi təqdim etməsinə də qəzəblənib. Musa Musayev isə mahnı üstündə bu qədər qalmaqalın yersiz olduğunu deyib. Uşaqdır da, oxuyub. Duxunuz çatır, gedib digərlərinə deyəsiniz. Hünəriniz varsa gedin o birilərinin də ifasını saxlatdırın. Mən hamısını istəmişəm. Onların isə gözü məni götürmür. Mənə düşmən kəsiliblər. Aparıcının niyə bu tayfanın gözü sizi götürmür sualına müğənni belə cavab verib. Götürmür, heç götürməsin, cəhənnəmə götürsün. Qeyd edək ki, Musa Musayevin qızı Qumral ifa zamanı sözü dəyişərək cütlənmiş əvəzinə cütləşmiş deyib.